Herkes videonu beğenip kanala abone olmağı ve şerhlerde Xankəndi Azərbaycandır yazmağı unutmasın. DGQ Müdafiə Nazirliyindən təcili açıqlama. Aprelin 11 Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Dıv yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqələrini atıcı silahlardan intensiv ateşə tutub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Erməni mediasının açıqlamasına görə, kənddə atışma olub. Ölən və yaralananlar var. Pastinfo xəbər verir ki, atışma təxminən 20 dəqiqə davam edib. Bundan əvvəl Şuşa istiqamətində keçirilən son əməliyyatlar nəticəsində Şuşanın iki kəndi Azərbaycan ordusunun nəzarətinə keçmişdi. Allah ordumuzu qorusun. Amin. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.